Salam əziz şagirdlər, hər vaxtınız xeyir. 5-ci sinif riyaziyyat dərsliyindən səhifə 118-i açırsınız. Öyrənəcəyimiz mövzu dördbucaqların növləridir. Başlayaq. 1-ci paralelogram. Şəklini çəkəcəm. Ola bilsin səliqəsiz alındı. Amma indi çəkəcəm. Deyəsən səliqəli alındı. Aha, paralelogramı çəkdik. İndi adlandıraq. A, B, C və D. Rəngimizi də dəyişək, daha sonra danışaq. İzah edək. Deməli, paralelogramın xassələrini öyrənəcək və paralelogramın xassələrini hissə-hissə. Necə yazılıbsa hissə-hissə öyrənəcək. Baxın, yazıblar ki, paralelogramın qarşı tərəfləri paraleldir. Qarşı tərəflər paraleldir. Qarşı tərəf dedikdə nə nəzərdə tutulurdu? Ortaq nöqtəsi olmayan tərəflər qarşı tərəfləridir. Baxın, AD tərəfinin qarşısında duran, yəni onun üzbəyəz olan tərəf hansıdır? BC-dir də, qarşısında BC durur. Ona görə deyirlər ki, AD ilə BC qarşı tərəflərdir. Və baxanda da görür ki, AD ilə BC-nin ortaq nöqtəsi yoxdur. Ortaq nöqtəsi olmayan tərəflərə qarşı tərəflər deyilir. Və biz bu haqda əvvəlki dərsdə danışmışıq. Mütləq izləyin o videonu da. Deməli, ortaq nöqtəsi olmayan tərəflərə qarşı tərəflər deyilir. AD ilə BC qarşı tərəflərdir. Həmçinin BA ilə CD də qarşı tərəflərdir. Baxın, qarşı-qarşıya durublar. Qarşı tərəfləri xatırladıq. İndi xassələrini öyrənək, paralelogramın xassələrini öyrənək. Qarşı tərəfləri paraleldir. Qarşı tərəflər paraleldir. Yəni, AD ilə qarşısında duran BC bir-birinə paraleldir. Paralellik əlamətini göstərmək üçün paralel tərəflər üzərində ox işarəsindən istifadə edirdik. Hər birində eyni sayda ox işarəsi qoymalıyıq. Yəni, paralel tərəflər üzərində eyni sayda ox işarəsi qoyuruq. Baxın, bir ox, burada da bir ox. Niyə? Çünki bunlar bir-birinə paraleldir. Paralel nə deməkdir? Yəni, bunlar kəsişmir də, bu tərəflər bir-birinə kəsişmir. Uzatsaq, görərik ki, bunlar bir-birinə kəsişməyəcək. Ona görə də bunlara deyirlər ki, qarşı tərəflər bir-birinə paraleldir. Daha sonra BA ilə CD qarşı tərəflərdə bir-birinə paraleldir. Paralellik paraleldir. Və paralellik əlamətini göstərmək üçün qarşı tərəflər üzərində eyni sayda ox işarəsi çəkəcəyik. 1, 2, artıq burada bir dənə çəkdiyimiz üçün digərində 2 dənə çəkməliyik. 2 dənə bunda, 2 dənə də bunda. Bu tərəflər bir-birinə paraleldir. Aha, birinci xassəni öyrəndik. Qarşı tərəfləri paraleldir və izah elədim. Keçirik növbəti hissəyə. Qarşı tərəfləri bərabərdir. Deməli, paralelogramın qarşı tərəfləri bir-birinə, paralelogramın qarşı tərəfləri bir-birinə bərabərdir. Bütün tərəfləri yox ha, qarşı tərəflər bir-birinə bərabərdir. Yəni, AD-nin qarşısında olan BC tərəfi AD ilə BC bir-birinə bərabərdir. Bəli, bərabərdir. Bərabərlik əlamətini göstərmək üçün bərabər tərəflər üzərində eyni sayda ştrix qoyduq. Bir dənə qoydum, bir dənə qoydum. Bunlar bir-birinə bərabərdir. Qarşı tərəflərdir və bir-birinə bərabərdir. BA-nın qarşısında duran CD-dir və BA ilə CD bir-birinə bərabərdir. 2 dənə ştrix, 2 dənə ştrix. Artıq baxan kimi biləcəksiniz ki, BA ilə CD bir-birinə bərabərdir. Paralelogramın xassələri ilə tanış oluruq. Başa düşdük ki, paralelogramın qarşı tərəfləri bir-birinə bərabərdir və qarşı tərəfləri bir-birinə paraleldir. Növbəti xassə qarşı bucaqları bərabərdir. Qarşı bucaqları bərabərdir. Yəni, qarşı-qarşıya duran bucaqlar bərabərdir. Paralelogram bucaqlarına baxaq. A bucağı. A bucağının qarşısında duran bucaq nədir? C bucağı. Bunlar bir-birinə bərabərdir. B bucağının qarşısında duran bucaq D bucağıdır və bunlar bir-birinə bərabərdir. Yazırıq. Bucaq A ilə bucaq C qarşı-qarşıya durub və bunlar bir-birinə bərabərdir. Bucaq B ilə bucaq D bir-birinə bərabərdir. Qarşı-qarşıya durublar da bərabərdir. Paralelogramın xassələrini öyrəndik. Qarşı tərəflər paraleldir, qarşı tərəfləri bərabərdir və qarşı bucaqları bərabərdir. Bu paralelogram idi. Keçək düz bucaqlıya. Tam silək. Aha, düz bucağı çəkə bilirik də artıq. Əzbər bilirik, düz bucağı necə çəkilir. Mən belə səliqə ilə çəkmək üçün bundan istifadə elədim. Adlandıraq. Deməli, düz bucağı çəkdik və adlandıraq indi. Kitabdakı kimi adlandıracam ki, gözümüzün qabağında olsun. K, L, M və N. Aha, indi isə düz bucağının əlamətləri ilə tanış olaq. Artıq bunu əzbər bilirsiniz. Aşağı siniflərdə də keçməsiniz. Düz bucağının qarşı tərəfləri paraleldir. Artıq qarşı tərəf nə deməkdir bilirsiniz. Məsələn, LK-nın qarşısında duran tərəf nədir? MN-dir. Üzbəyüz durub da MN-dir. Baxın, üzbəyüz durub MN-dir. Deməli, qarşı tərəflər
nədir? Paraleldir. Düz bucaqlıda da qarşı tərəflər paraleldir. Yazırıq. LK ilə M-in tərəfləri, qarşı-qarşıya duran bu tərəflər bir-birinə paraleldir. Paralellik işarəsində yazdıq və paralellik əlamətini göstərmək üçün paralel olan tərəflər üzərində ox işarəsi qoymalıq. Eyni sayda ox işarəsi. Bir dənə ox, bir dənə ox. Qarşı tərəfləri bərabərdir. Aha, hələ digər tərəfi qalıb onu göstərməmişəm. LM ilə də, LM ilə də KN nədir? Paraleldir. Çünki qarşı tərəflər dedik də paraleldir. LK-nın qarşısında MN durub paraleldir. LM-in qarşısında da yazaq. LM-in qarşısında da KN durub və bunlar bir-birinə paraleldir. Paralellik əlamətini göstərmək üçün 2 dənə ox çəkdik. Və qarşı tərəfləri bərabərdir. Bərabərlik əlamətini göstərmək üçün nəyəcəyik? Təbii ki, ştrixlərdən istifadə edəcəyik. Deməli, qarşı tərəflər bir-birinə bərabərdir. LK-nın qarşısında MN durub və bunlar bir-birinə bərabərdir. Bərabərlik işarəsini qoyduq və deməli, bərabər tərəflər üzərində eyni sayda ştrix yazacaq, ştrix çəkəcək. Bir ştrix, bir ştrix bərabərdir. Aha. LM-in qarşısında KN durub və bunlar bir-birinə bərabərdir. 2 ştrix, 2 ştrix. Artıq bunlar haqqında danışmayı bilirsiniz də. Belə, düz bucağının xassələrini öyrəndik. Düz bucağının qarşı tərəfləri bir-birinə bərabərdir. Düz bucağının qarşı tərəfləri bir-birinə paraleldir. Yəni, məsələn, uzunluğu uzatsaq, bunlar kəsişəcək. Xeyr, kəsişməyəcək. Ona görə bunlar nə olacaq? Paralel. Həmçinin eynə də aiddir. Bunları uzatsaq, kəsişməyəcək və bunlar paraleldir. Deməli, düz bucağının eni ilə eni qarşı-qarşıyadır. Uzunluqla uzunluq qarşı-qarşıyadır. Qarşı tərəflər paralel və bərabərdir. İndi isə keçək bucaqlara. Düz bucağının bucaqları düz bucaqdır. Yəni 90 dərəcədir. Baxın. 90 dərəcə. 90 dərəcə. 90 dərəcə və 90 dərəcə. Nə gördük? Bütün bucaqları 90 dərəcədir. Və düz bucağının bütün bucaqları düz bucaqdır. Ona görə də deyirik ki, düz bucağının bütün bucaqları bir-birinə bərabərdir. Yəni bucaq K bərabərdir bucaq elə, həmçinin bərabərdir bucaq M-ə, həmçinin bərabərdir bucaq E-nə. Bunlar bir-birinə bərabərdir. Çünki bura 90-dır, bura da 90-dır, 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 hamısı 90-dır da, deməli bir-birinə bərabərdir. Düz bucağının xassələrini də öyrəndik. İndi bir məqamda qeyd edim. Deməli biz dedik ki, paralelogramın qarşı tərəfləri bir-birinə bərabər və paraleldir. Düz bucağın da qarşı tərəfləri bir-birinə paralel və bərabərdir. Biz düz bucaqlıya həm də paraleloqram deyəcəyik. Çünki düz bucaqlı həm də paralelogramdır. Çünki düz bucaqlı paralelogramın xassələrini də daşıyır. Bunu da yadınızda saxlayın. Keçək növbəti hissəyə. Dörd bucağın növləri haqqında danışırıq. Belə ətraflı məlumat verirəm ki, yaxşı öyrənəsiniz. Davam edək. Kvadrat. Üçüncü kvadratdır. Kvadrat haqqında danışmamışdan əvvəl şəklini çəkim. Deməli, kvadrat çəkirik. Artıq kvadratın necə çəkildiyini yaxşı bilirsiniz. Aha, oxşadı, bəli, düzdür. İndi kvadratın xassələrini sayaq. Kvadratın bütün tərəfləri bir-birinə bərabərdir. Aha, birinci adlandıraq F, Y, G və H. Nə öyrəndik? Kvadratın bütün tərəfləri bir-birinə bərabərdir. Hər bir tərəfin üzərində eyni sayda ştrix olacaq. Çünki bir-birinə bərabərdir. Bu da, bu da, bu da, bu da. Gördünüz mü? Hamısında bir dənə ştrix qoydum. Çünki bütün tərəfləri bir-birinə bərabərdir. Bir də yazmıram da. Yəni, FY ilə YG, GH və HF bərabərdir. Baxın, burada göstəriblər. Hamısını yazıblar və bərabər işarəsi qoyublar aralarında. Çünki bütün tərəfləri bir-birinə bərabərdir. Kvadratın əsas xassəsi. Bütün tərəfləri bir-birinə bərabərdir. Sonra, qarşı tərəfləri paraleldir. Bəli, qarşı tərəflər paraleldir. İndi isə qarşı tərəflərin paralelliyi haqqında deməli məlumatı qeyd edək. Qarşı tərəflər deyir. YF ilə bunu yazacağam. YF ilə YF-in qarşısında nə durub? GH və yaxud HG fərqi yoxdur. GH. Bunlar bir-birinə paraleldir. Əlamətlərini göstərmək üçün ox işarəsindən istifadə edək. Paraleldir. Paraleldir. Eyni sayda ox işarəsi çəkdim paralel tərəflər üzərində. Qarşı tərəflər bir-birinə paraleldir. Sonra YG ilə yazaq, YG ilə FH bir-birinə paraleldir. 2 dənə ox, 2 dənə ox. Belə, bu qədər. Kvadratın bütün tərəfləri bərabərdir. Kvadratın qarşı tərəfləri paraleldir. Nə qaldı? Bucaqları qaldı. Kvadratın bucaqları düz bucaqdır. Baxın, düz bucaq, düz bucaq,
düz bucaq və düz bucaq. Bütün bucaqları düz bucaq olduğu üçün deyirik ki, kvadratın da bütün bucaqları bir-birinə bərabərdir. Yəni, bucaq F ilə bucaq Y, həmçinin bucaq G, həm də bucaq H bir-birinə bərabərdir. Baxın, qeyd olunub burada. Hansı 90 dərəcədir? 90 dərəcə, 90 dərəcə, 90 dərəcə, 90 dərəcə. Ona görə deyirik ki, bucaqları bir-birinə bərabərdir. Və yadınızda qalsın. Baxırıq ki, kvadratın bucaqları düz bucaqdır. Biz kvadratda həm də düz bucaq deyəcək. Çünki kvadratın bucaqları nədir? Düz bucaqdır. Amma deyəcəksiniz ki, bəs düz bucaqlıya kvadrat deyə bilərik? Xeyr. Niyə deyə bilmərik düz bucaqlıya kvadrat? Çünki kvadratın bütün tərəfləri bir-birinə bərabərdir. Amma düz bucaqlı qarşı tərəfləri bir-birinə bərabərdir. Ona görə deyə bilmərik. Yaxşı mı? Deməli, kvadrat həm də düz bucaqlıdır. Düz bucaqlı paralelogramdır. Kvadrat da paralelogramdır. Kvadrat həm də düz bucaqlıdır. Bunun haqqında ətraflı qısa bir sxem çəkəcəm. Axırda yadınızda qalacaq. Deməli, nə öyrəndik? Kvadrat. Kvadrat həm də düz bucaqlıdır. Nə öyrəndik? Düz bucaqlı. Düz bucaqlı həm də paralelogramdır. Kvadrat və düz bucaqlı ikisi bir yerdir, həm də paralelogramdır. Bunu yadınızda saxlayın. Çünki hər biri paralelogramın xassəsini daşıyır da ona görə. Davam edirik. İndi isə keçirik. Romb haqqında danışacağıq. Deməli, rombun çəkilməsini qısa olaraq göstərim. Baxın, belə paxlava çəkirsiniz. Elə bir ki, romb deyəndə paxlava yadınıza düşür bir növ. Yəni, müxtəlif formada ola bilər, təbii ki. Deməli, bu cür çəkirik və indi mən bunu səliqəli şəkildə çəkəcəm. Romb. Çəkdim. İndi romb haqqında danışacaq. Rombun xassələrini öyrənəcəyik. Əvvəlcə adlandıraq M, D, H və Y. Rombun xassələri nədir? Bütün tərəfləri bərabərdir. Bəli, kvadratda olduğu kimi rombun da bütün tərəfləri bərabərdir. Tez şrixləyək. 1, 1, 1, 1. Niyə? Çünki bütün tərəflər bir-birinə bərabər olduğu üçün bütün tərəflərin üzərində bir şrix qoydum. Eyni sayıdə şrix qoydum və yazıblar. Tərəfləri yazıblar. Ortada da bərabər işarəsi qoyublar. Bəli. Sonra növbəti xassə. Qarşı tərəfləri paraleldir. Bunda qarşı tərəflər bir-birinə paraleldir. Tez əlamətlərini göstərək, ox işarəsinə göstərək. Deməli, DH-ın qarşısında MY durub və bunlar bir-birinə paraleldir. Bir ox, bir ox. Sonra HY-nin qarşısında DM durub. Deməli, bunlar bir-birinə paraleldir. Qarşı tərəflər paraleldir. Ona görə iki dənə ox çəkdim ki, bunlar da bir-birinə paraleldir. İndi isə bucaqlar haqqında danışaq. Qarşı bucaqları bərabərdir. Bəli, rombun qarşı bucaqları bərabərdir. Yəni, bucaq M-in qarşısında bucaq H yazılıb. Və deməli, bucaq M ilə bucaq H bir-birinə bərabərdir. Bucaq D-nin qarşısında isə bucaq Y-dir və bunlar bir-birinə bərabərdir. Bu da rombun xüsusiyyətləri idi. Fikir versəniz, görərsiniz ki, kvadratın da bütün tərəfləri bir-birinə bərabərdir və qarşı tərəfləri bir-birinə paraleldir. Rombun da bütün tərəfləri bir-birinə bərabərdir və qarşı tərəfləri bir-birinə paraleldir. Biz kvadrata romb deyə bilərik, amma romba kvadrat deyə bilmərik. Niyə? Çünki rombun, deməli, 90 dərəcəli bucaq olmayan növləri də var. Baxın, burada 90 dərəcəli deyil də bucaqları. Xassələr eynidir. Fikir verirsiniz, yəni ki, bütün tərəflər hər ikisində bərabərdir, qarşı tərəflər bir-birinə bərabərdir. Amma deməli, romb 90 dərəcəli bucaq altında olmaya da bilər. Başa düşdünüzmü? Yəni, rombun bucaqları kör bucaqda, iti bucaqda ola bilər, amma kvadratın bucağı həmişə düz bucaq olur, yəni 90 dərəcə olur. Ona görə biz kvadrata romb deyə bilərik, amma romba kvadrat deyə bilmərik. Bunu yadınızda, deməli, saxlayın. Aha, belə. Çünki rombun bucaqları kör bucaqda ola bilir, iti bucaqda ola bilir. Ona görə romba kvadrat deyə bilmərik. Amma kvadrata romb deyə bilərik. Çünki 90 dərəcəli romb var da. Yəni, bucağı 90 dərəcə olan romb var. O da elə kvadratdır. Belə, davam edək. İndi sizə bir məlumat da verim. Deməli, nə öyrəndik? Bir xatırlayaq, daha sonra trapesiyaya keçək. Öyrəndik ki, paralelogram, düz bucaqlı, kvadrat, romb, bunlar həm də dörd bucaqlı növləridir, düzdürmə? Paralelogramın qarşı tərəfləri paraleldir, həmçinin qarşı tərəfləri bərabərdir, həmçinin qarşı bucaqlar bərabərdir. Bu qədər sadə. Paralelogramda hər şey qarşı-qarşıdır, belə yadınızda saxlayın. Deməli, paralelogramın qarşı tərəfləri bərabərdir, qarşı tərəfləri paraleldir və qarşı bucaqlar, yəni deməli, bir-birinə bərabərdir. Bu paralelogramın xüsusiyyətləri idi. Keçirik düz bucaqlıya. Düz bucağının qarşı tərəfləri bir-birinə bərabərdir, qarşı tərəfləri bir-birinə paraleldir və bucaqları düz bucaqdır. Hamısı düz bucaqdır. Ona görə deyirik ki, düz bucağının bucaqları bütün bucaqlar, yəni bir-birinə bərabərdir. Bunu da xatırladıq və düz bucaqlıya həm də paralelogram deyirik.
Ümumiyyətcə yadınızda saxlayın. Düz bucaqlıya da, kvadrata da, romba da, yəni bunların üçünün hər birinə paralelogram deyə bilərik. Çünki paralelogramı xüsusiyyətlərini daşıyırlar. Bu bir. Düz bucaqlı rom kvadrata paralelogram deyə bilərik. Çünki paralelogramdır. Aha. Düz bucağının xassələrini saydıq. Keçirik kvadrata. Kvadratın xassələri nə idi? Bütün tərəfləri bir-birinə bərabər idi. Bütün bucaqları bir-birinə bərabər idi. 90 dərəcə, 90 dərəcə, 90 dərəcə, 90 dərəcə. Bütün bucaqlar bir-birinə bərabər idi. Və qarşı tərəflər paralel idi. Biz kvadrata düz bucaq deyə bilərik. Çünki bucaqlar düz bucaqda. Kvadrata düz bucaq deyə bilərik. Və digər xassələr də uyğunlaşır. Qarşı tərəfləri paraleldir. Eynən düz bucaqlıda olduğu kimi. Və bucaqlar da düz bucaqdır. Bucaqlar düz bucaq olduğu üçün deyirik ki, kvadrat düz bucaqlıdır. Kvadratın bütün tərəfləri bərabərdir. Amma düz bucaqlının qarşı tərəfləri bir-birinə bərabərdir. Məhz buna görə də düz bucaqlıya kvadrat deyə bilmirik. Amma kvadrata düz bucaq deyirik. Bir də xatırlayaq, düz bucaqlı romb kvadrata paralelogram deyə bilirik. Çünki paralelogram xassələrini daşıyır. Onun növüdür. Deməli, daha sonra biz kvadrata düz bucaqlı deyə bilərik. Çünki bucaqları düz bucaqdır. Amma düz bucaqlıya kvadrat deyə bilmərik. Çünki kvadratın bütün tərəfləri bir-birinə bərabər olduğu halda düz bucağın ancaq qarşı tərəfləri bir-birinə bərabərdir. Keçirik romba. Rombun da bütün tərəfləri bir-birinə bərabərdir. Qarşı bucaqları bir-birinə bərabərdir və qarşı tərəflər bir-birinə paraleldir. Biz kvadrata romb deyə bilərik, amma romba kvadrat deyə bilmərik. Çünki rombun bucaqları 90 dərəcə olmayan növləri də formalarda var. Belə, indi isə keçirik trapesiya haqqında danışmağa. Trapesiya nədir? Yalnız iki tərəfi paralel olan dörd bucaqlıdır. Yalnız iki tərəfi paralel olan dörd bucaqlıdır. Baxın, deməli paralel olan tərəflər bunlardır. KY ilə FP. Bunlar bir-birinə paraleldir. Uzatdıqca uzanacaq və bunlar bir-birinə kəsişməyəcək. Deməli, trapesiyanın iki tərəfi, yalnız iki tərəfi bir-biri ilə paraleldir. Bununla da mövzu izahı bitdi. İndi isə keçək tapşırıqların izahına. Səhifə 118. Aha, birinciyə baxırıq. Fiqurları damalı dəftərdə çəkin. Hər birinin tərəfləri, bucaqları haqqında bildiyiniz əlamətləri yazın. Öyrəndik də bu nədir? Kvadrat, bu rombdur, bu paralelogramdır. Əlamətlərini bayaq yuxarıda saydıqda hamısını bir-bir öyrəndik. Yaza bilərik. Deməli, çəkirsiniz dəftərinizdə. Bura bir yazıram. Yəni, birinci kvadratın əlamətləri haqqında danışacaq. Şifadə deyə bilərəm, yaza da bilərəm. Baxıraq, ümumiyyəcə, kvadrat nə idi? Bir-bir xatırlayaq. Kvadratın bütün tərəfləri bir-birinə bərabərdir. Başladıq, yazaq. A, B tərəfi. Belə yazmalısınız. B, C tərəfi. Sonra C, D tərəfi. Və D, A tərəfi. Bütün tərəflər bir-birinə bərabərdir. Tez bərabər işarəsini qoyduq. Və şəklin üstündə də bərabərlik əlamətini göstərməliyik. Bir xətt. Bir ştrix, bir ştrix, bir ştrix. Yəni, bütün tərəflər bir-birinə bərabərdir. Sonrakı əlamət nə idi? Kvadratın bütün tərəfləri bir-birinə bərabər olduğu halda, kvadratın qarşı tərəfləri bir-birinə paraleldir. Yəni, AB-nin qarşısında nə yazılıb? AB-nin qarşısında duran tərəf CD-dir və yaxud DC-dir. Bəli, DC. Və bu qarşı tərəflər bir-birinə paraleldir. İşarəmizdə yazdıq. Burada da paralelliyi əlamətini göstərək. Bir dənə ox, bir dənə ox. Aha. Sonra, BC-nin qarşısında AD tərəfi var və qarşı tərəflər bir-birinə paraleldir. Paralellik əlamətini göstərək. 2 dənə ox, 2 dənə ox. Siz böyük çəkirsiniz və səliqə ilə göstərirsiniz. Aha, davam edirik. Deməli, biz artıq tərəfləri də qeyd etdik. Bərabərlik əlamətini, paralellik əlamətini qeyd etdik. Başqa nə bilirdik? Deməli, kvadratın bütün bucaqları düz bucaqdır. Mən burada səliqəsi çəkəcəm, amma siz səliqə ilə çəkirsiniz. Bütün bucaqları düz bucaqdır və bütün bucaqlar bir-birinə bərabərdir. Yəni, bucaq A ilə bucaq B, həmçinin bucaq C, həmçinin bucaq D bir-birinə bərabərdir. Niyə? Çünki hamısı düz bucaqdır, 90 dərəcədir. Kvadratın əlamətlərini qeyd etdik. İndi isə lövhəni silirəm, keçirik romba. Qara olmasın, çünki şəkillər qara donsda. Deməli, romba baxırıq. Rombun əlamətləri nə idi? Bura 2 yazıram. Artıq əzbər bilirik. Yəni, mahiyyəti olsa dərk eləmişsə bilirik. Aha. Deməli, rombun bütün tərəfləri bir-birinə bərabər idi. Düzdürmü? Xatırladıq yəqin ki, ML ilə LK, həmçinin KP, həmçinin PM bir-birinə
beraberdir. Çünkü bütün taraflar birbirine beraberdir. Rombun bütün tarafları birbirine beraber olduğu için her bir tarafta bir strih kaydedecek. Kaydettim. Sonra karşı tarafları birbirine paraleldir. Karşı taraflar birbirine paraleldir. Yani ML ile KP veya PK fark yok da. Deməli KP birbirine nədir? Karşı taraflar birbirine paraleldir. Paralellik işarəsini koyduk. Burada da yazıq qələmimizin rəngini dəyişək ki, qarışıqlıq olmasın. Deməli bir dənə ox, bir dənə ox. Yəni bu taraflar birbirine paraleldir. Və LK ilə MP birbirine paraleldir. Çünki karşı taraflar birbirine paraleldir. Aha. Sonra rombun, indi keçəcəyik bucaqları haqqında danışmağa. Rombun bucaqları haqqında danışanda nə qeyd eləyəcək? Bu da bir açıq rəng seçim ki, qarışıqlıq olmasın. Deməli, rombun qarşı bucaqları bir-birinə bərabərdir. Yəni, bucaq M ilə bucaq K bir-birinə bərabərdir. Yazırıq bucaq M ilə bucaq K bir-birinə bərabərdir. Sonra bucaq L ilə, baxın, iki dənə belə qoydum. Burada da iki dənə yazıram belə. Bu şəkildə bucağı göstərirəm ki, bunlar bir-birinə bərabərdir. Bucaq L ilə bucaq P bir-birinə bərabərdir. Səliqə ilə yazırsa, səliqə ilə çəkirsə və nisbətən iri çəkirsə, burada kim yox, iri çəkin biraz, səliqəli olsun. Oxşarələri falan səliqəli görsənsin. Bununla bitdi. İndi keçirik paralelogramın əlamətləri haqqında danışmağa. Paralelogram çəkək. Yox, çəkmirik daha doğrusu. Aha. Deməli, paralelogram haqqında nə bilirdik? Paralelogramın qarşı tərəfləri bir-birinə bərabər idi və qarşı tərəfləri bir-birinə paralel idi. Yazaq. 3. Qarşı tərəfləri bir-birinə bərabərdir. Birinci bərabərliyi yazaq. Yəni, DY ilə NF bir-birinə bərabərdir. Bir ştirix, bir ştirix. Yazaq. DY bərabərdir NF. Həmçinin YF ilə DN bir-birinə bərabərdir. Bəli, burada da iki ştirix, iki ştirix. Bərabərlik əlamətlərini göstərdik. İndi isə, yəni, ştirixlərlə göstərdik. İndi isə keçirik paralelliyə. Deməli, bildik ki, qarşı tərəfləri bir-birinə paraleldir. Qarşı tərəflər bir-birinə bərabər və qarşı tərəflər bir-birinə paraleldir. Yəni, YD ilə və yaxud burada nə yazmışıq? DY fərqi yoxdur da. DY ilə onun qarşısında duran NF bir-biri ilə paraleldir. Paralellik əlamətini göstərmək üçün bir dənə ox, bir dənə ox. Aha. Keçirik digərinə. YF ilə deməli, DN, qarşısında duran DN bir-biri ilə paraleldir. 2 dənə ox, 2 dənə ox, 2 dənə ox. Aha. İndi isə bucaqları haqqında danışaq. Qarşı bucaqlar bir-birinə bərabərdir. Yəni, D, bucaq D ilə bucaq F bir-birinə bərabərdir. Və bucaq Y ilə, burada 2 dənə belə elədim, burada da 2 dənə elədim. Bucaq Y ilə bucaq N bərabərdir. Bununla da birinci tapşırığımız bitdi. Keçək növbəti tapşırığa, yəni 2. Tapşırıq 2. Verilən fiqurlardan, dəyişməmişəm keçib deyəm. Dəyişim. Verilən fiqurlardan hansının A kvadrat, B düz bucaqlı, trapesiya, romb olduğunu müəyyən edin. Əvvəlcə təxminlərinizə görə seçin, sonra isə fiqurları ölçün. Yəni, ölçmələr aparın daha doğrusu. Yəni, evdə özünüz kitabı qoyursunuz qabağınıza və ölçmələr aparırsınız və həmin o ölçdüyünüz ölçülər nədirsə, məsələn, tutaq ki, bir fiqurdur, məsələn, bu fiqur adını demirəm hələ ki. Deməli, bu fiqurda ölçdüyünüz hər tərəflə necə ölçmüsünüzsə, neçədirsə o şəkildə də qeyd edin. Aha, indi isə gəlin adlandıraq. Görək, hansıdır? Deməli, A-da yazıb ki, kvadrat. A-da yazıb ki, kvadrat. Deməli, biz birinci kvadratı tapmalıyıq. Kvadratın əlamətlərini əzbər bilirik də öncə. Bilirik ki, bütün tərəflər bir-birinə bərabərdir. Bütün bucaqlar da düz bucaqdır. Bütün tərəflər bərabər, bütün bucaqlar düz bucaq. Baxan kimi görür ki, bütün bucaqlar düz bucaq olan və bütün tərəfləri bir-birinə bərabər olan fiqur budur. Yəni, L yazılan, demək, A-ya L uyğunluğu baxın. Düz bucaq, düz bucaq, düz bucaq, düz bucaq. Bu şəkildə yazırsınız və adını yazırsınız kvadrat. Aha. Keçirik B-yə. Düz bucağını axtarırıq. Düz bucağın əlamətləri nə idi? Qarşı tərəfləri bir-birinə bərabər idi və düz bucaq idi bucaqları. Yəni bütün bucaqlar düz bucaqdır. Baxırıq ki, bunun bucaqları düz bucaq deyil, həmçinin bunun da, amma bunun bucaqları düz bucaqdır və qarşı tərəfləri bir-birinə bərabərdir. Baxın, qarşı tərəflər bir-birinə bərabərdir. Deməli, axtardığımız bu M
B'ye aid imiş. Yəni düz bucaqlıymış. Keçirik trapesiyanı axtarmağa. Trapesiya nə idi? Yalnız iki tərəfi paralel olan dörd bucaqlı idi. İki tərəfi paralel olan. Baxırıq ki, bunun baxın, qarşı tərəflər bir-birinə paraleldir. Həmçinin digər tərəflər də baxın, burayla, burada bir-birinə paraleldir. Bu deyil. Bizə deyir ki, yalnız iki tərəfi bir-birinə paralel olan fiqur trapesiyadır. Baxın, burayla, bura bir-birinə paraleldir. Digər tərəflər paralel deyil. Yalnız iki tərəfi bir-birinə paralel olan fiqur P'dir. Bu da trapesiyadır, yəni C bəndi. Keçirik növbəti romb. Bir dənə qaldı bu. Romb necədir? Rombun əlamətlərini də sayaq. Bir də qarşı tərəfləri bir-birinə paralel idi və bütün tərəfləri bir-birinə bərabər idi. Aha, bu da oldu romb. Bitti. Keçək növbəti tapşırığa. 3. Oktay hər bir tərəfinin uzunluğu 6 cm və bütün bucaqları düz bucaq olan 4 bucaqlı çəkdi. Birinci Oktay çəkib və Oktay deyir ki, hər bir tərəfinin uzunluğu 6 cm. Bütün tərəfləri görürsünüz, eynidir. 6 cm, 6 cm, 6 cm, 6 cm. Bütün tərəfləri eynidirsə, ya romb olar, ya da nə olar? Kvadrat olar. Və bizə deyir ki, bütün bucaqları düz bucaqdır. Aha, bütün bucaqları düz bucaqsa deməli nə çəkəcəyik? Kvadrat çəkəcəyik. Yəni Oktay kvadrat çəkib. Siz tərəfi 6 cm olan kvadrat çəkəcəksiniz. Tutaq ki, bu tərəfi 6 cm olan kvadratdır. Və qeyd eləyəcəksiniz. Yəni 6 cm, 6 cm, 6 cm və 6 cm. Təbii ki, adlandıra da bilərik. A, B, C və D. Və deyir ki, bütün deməli, bucaqlar düz bucaq. Düz bucaqlarını da qeyd eləyək. Bunu kim çəkib? Bunu Oktay çəkib. Dediyi şəxs çəkib. Qeyd elədik. Oktay nə çəkib? Kvadrat. Davam eləyək. Günelin çəkdiyi 4 bucaqlının bütün tərəflərinin uzunluğu 6 cm-dir. Deməli, Günelin çəkdiyi 4 bucaqlının da bütün tərəfləri 6 cm-dir. Yəni, bütün tərəfləri bərabərdir. Lakin bucaqlar düz bucaq deyil. Yəni, düz bucaq deyil. Açıq bucaq, daha doğrusu üzr istəyirəm. Deməli, iti bucaq ola bilər, kör bucaq ola bilər. Deməli, nə olacaq? Romb olacaq. İndi isə romb çəkirik. Düz götürdüm də. Bu da oldu romb. Yəni günəlin çəkdiyi. Bunları da qeyd edək. Deməli nə deyir? 6 cm-dir. Hər bir tərəf 6 cm-dir. Qeyd edirik. 6 cm, 6 cm və yenə 6 cm. Siz də dəftərinizdə ölçün çəkin. Adlandıraq bunları məsələn M, N, K, L. Aha. Və bizə nə deyir? Lakin bucaqlar düz bucaq deyil. Fikir verirsiniz, bucaqlar düz bucaq deyil və qarşı bucaqlar bir-birinə bərabərdir. Bu da belə. Üçüncü tapşırığı da bitirdik. İndi isə keçirik növbəti, yəni sonuncu tapşırığa. 4. Kvadratın və düz bucaqlının qonşu tərəfləri bir-birinə perpendikulyardır. Bu fikri kvadrat düz bucaqlı şəkli üzərində və yazılışlarla göstərin. Əslində biz bunun haqqında əvvəlki dərsdə çox qəşəy danışmışıq. Yəni, əvvəlki dərsləri mütləq izləyin. Çünki ətraflı izah vermişik, bu cür tapışırlar çox işləmişik. Təbii ki, indi çəkəcəm, göstərəcəm sizə ki, başa düşərsiniz. Amma yəni, həmin izahlara da baxsanız, əla olar. Dördüncüyə baxırıq. Deməli, nə deyir? Kvadratın və düz bucağının qonşu tərəfləri bir-birinə perpendikulyardır. Perpendikulyar nə idi? Ki düz xətt kəsişəndə düz bucaq əmələ gəlirdisə, deməli o həmin düz xəttlər bir-birinə nə idi? Perpendikulyar idi, belə deyirdik də. Və biz bilirik ki, kvadratın və düz bucağının bütün bucaqları 90 dərəcədə düz bucaqdır. Ona görə deyirlər ki, iki qonşu tərəfi bir-birinə perpendikulyardır. Yəni kəsişdikləri zaman düz bucaq əmələ gətiriblər. Ona görə deyirlər ki, kvadrat və düz bucağının qonşu tərəfləri bir-birinə perpendikulyardır. Şifahi dedim, başa düşmədiniz, tutaq ki, şəkil çəkəcəm, göstərəcəm. Birinci kvadrat çəkirik. Çəkdik və bizə nə deyir? Adlandıraq bunu, çünki yazacaq A, B, C və D. Aha, deməli, hər bir bucaq düz bucaqdır. Düz bucaq, düz bucaq, düz bucaq, düz bucaq. Deməli, baxın, tərəflərə diqqət edin. B, A tərəfi ilə AD tərəfinin kəsişməsi zamanı düz bucaq əmələ gəlib. Ona görə deyirik ki, B, A tərəfi ilə AD tərəfi perpendikulyardır. Çünki kəsişəndə nə yaranıb? Düz bucaq yaranıb. Baxın, kəsişdikləri nöqtədə düz bucaq yaranıb. Ona görə deyirik ki, perpendikulyar. Davam edək. AD tərəfi ilə, yazıram AD tərəfi ilə, DC tərəfi qonşu tərəflərdir. Bəli, niyə qonşu tərəflər? Çünki ortaq nöqtələri var. Baxın, ortaq nöqtələri burada. AD ilə
DC'nin ortak nöqtəsi D'dir. Həmçinin BA ilə AD'nin ortak nöqtəsi A'dır. Həmçinin DC ilə BC'nin ortak nöqtəsi C'dir. Yəni orada birləşiblər də. Həmçinin CB ilə AB'nin ortak nöqtəsi B'dir. Bunlar haqqında çox danışmışıq. Yenə toxundum ki, yadınıza düşsün. Deməli, qonşu tərəflərdir və qonşu tərəflər olduğu üçün kəsişirlər. Kəsişən zaman da düz bucaq əmələ gətirirlər. Ona görə də perpendikulyardır. Birincini yazdıq. Keçirik növbəti. AD tərəfi ilə DC tərəfi kəsişir. Bəli, baxın kəsişiblər. AD budur. DC də budur. Düzdür. Harada kəsişiblər? D-də. Kəsişmə zamanı nə yaranıb? Düz bucaq. Deməli, bunlar bir-birinə perpendikulyardır. Davam edirik. DC tərəfi ilə yazaq. DC tərəfi ilə DC. CB tərəfi kəsişir. Bəli. Və kəsişmə zamanı düz bucaq əmələ gəlir. Ona görə də deyirik ki, perpendikulyardır. Həmçinin qonşu tərəflərdir. Həmçinin kəsişmə zamanı düz bucaq əmələ gəldiyi üçün perpendikulyar oldular. Keçək növbətiyə CB tərəfi ilə BA tərəfi kəsişir. Bəli, baxın CB-dir bu. Bu da BA-dır. Kəsişiblərmi? Bəli, burada kəsişiblər. Kəsişmə nöqtələri B-dir. Kəsişmə zamanı düz bucaq əmələ gəlibmi? Bəli. Düz bucaq əmələ gəldiyi üçün deyirik ki, perpendikulyardır. Artıq biz kvadratın deməli perpendikulyar olması ilə bağlı olan belə deyim həlli yazdıq. İndi isə daha doğrusu kvadratın tərəflərinin perpendikulyar olması ilə bağlı həll yazdıq. İndi isə keçək düz bucaqlıya. Mən əvvəlcə lövhəni silək. Eyni qayda düz bucaqlıda da olacaq. Səbəbini də izah elədik. Düz bucaqlı çəkək. Adlarını qeyd edək. Yaşıl qələm olsun bu dəfə. Deməli fərqli ad olsun da M, N, K, L və düz bucağının bütün bucaqları düz bucaqdır. Qeyd edək. Bunu əzbər bilirik artıq. Aha. İndi iki düz xətt kəsişəndə düz bucaq yaranırdısa, deməli həmin düz xəttlər perpendikulyardır. Baxaq. NM ilə, baxın bu NM ilə ML burada kəsişdi. M-də kəsişdi. Kəsişmə nöqtələri M-dir və kəsişmə zamanı yaranıb düz bucaq. Deməli bunlar bir-birinə perpendikulyardır. Həm də bunlar qonşu tərəflərdir. Yazırıq NM M, L. Kəsişmə zamanı düz bucaq əmələ gətirdikləri üçün bura baxın. Perpendikulyar olacaq. Bunu düzəldim. Hə. Qeyd etdik. Keçək növbətiyə. ML ilə LK kəsişirmi? Bəli. Baxın burada kəsişirlər. MN ilə LK kəsişdi. Ortaq nöqtələri var. Bunlar qonşu tərəflərdir. Və kəsişmə zamanı düz bucaq yaranıb. Ona görə deyirik ki, perpendikulyardılar. Növbətiyə baxırıq. LK ilə, yəni bura ilə KN kəsişibmi? Bəli, kəsişib. Kəsişmə nöqtələri K-dır. Kəsişmə zamanı düz bucaq yaranıb. Deməli, bunlar bir-birinə perpendikulyardır. Və sonuncu KN ilə NM kəsişirlər. Ortaq nöqtələri var. Ortaq nöqtələri olduğu üçün KN ilə NM qonşu tərəflərdir. Və kəsişmə zamanı düz bucaq əmələ gətirdikləri üçün deyirik ki, bu tərəflər bir-birinə perpendikulyardır. Bununla da 118-ci səhifədəki tapşırıq və qaydaların izahı bitdi. Növbəti səhifələrin izahında görüşərik. Hələlik.